Bakıda və Abşeron yarımadasında hava şəraiti noyabrın 10-undan etibarən kəskin dəyişəcək. Noyabrın 10-u paytaxta və yarımadada möhkəm külək əsəcək. Havanın temperaturu gündüz 16 dərəcə, gecə isə 9 dərəcəyə dək enəcək. Noyabrın 11-indən küləyin səngiyəcəyi və havanın temperaturunun isə tədricən yüksələcəyi gözlənilir. Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramov Rumıniyaya rəsmi səfərə yola düşüb. Bu barədə Xarici İşlər Nazirliyi məlumat yayıb. Bildirilib ki, səfər çərçivəsində Xarici İşlər Nazirliyinin başçısının Rumıniyalı həmkarı və digər rəsmi şəxslərlə görüşlərinin keçirilməsi nəzərdə tutulub.